Daxili İşlər Nazirliyi deyil, Nazirliyin işlədir vətəndaşın hüquqlarını qorumaq. Mən vətəndaşam, hüquqlarım barəsində narahatam və gəlmişim etiraz edirəm. Silahsızam, sivil formada. Deyirsiniz, plakat olmaz, plakat yoxdur. Sizə heç kəs söyüş söymür, sizi təhqir eləmir, döymür. İndi vətəndaşı dinləyir. Biz nəfəs almaq olmur, açıq havada maskasız olar. Sivil atlığa gələn vətəndaşı vəhşi şəkildə tuturlar və kobud şəkildə onun maşına basmağa çalışırlar. Və buna etiraz olaraq da vətəndaşlar həmin o ərazidə, evinin mənzərəsindən bunu görən vətəndaş da etiraz edir. Sivil etiraz forması, sivil atı. Onun sivilin içərisində şişə yoxdur. Hər hansısa bir polisin başını yarmayıb. Hər hansısa polisin başqa formada zədələməyib. Hər hansısa polis reanimasiyaya düşməyib. Bunun qisasını sanki məhəllə davasına çıxar kimi bir gün sonra gəlirsiniz səhər tezdən. Yəni vətəndaş hələ yatan yerdə. Siz vətəndaşın hüquqlarını qorumalısınız. Siz vətəndaşı döyüb öldürməlisiniz. Bilirsiniz mən niyə etirazçıyam gəlmişəm bura? Gezme yol açma, yol açma, yol açma, yol açma. Artıya. Ermiş Ahmarzade ve bir neçe diğer işlerini satmalı. Avtobuslar, namelik.